olur ki, yəni bu bir tendensiyadır dünyanın hər yerində. Yaşlı nəsil bəzən gənc nəsli bəyənmir. Bu diyalogda gedir, bu elmi müzakirədə olur. Bəzən təbii ki, biz prosesləri görəndə, məsələn, düşünürük ki, biz hara gedirik və bizim gələcəyimiz necə olacaq. Mən ona görə dedim ki, gələcəyimiz sizdən asılıdır. Yəni, siz gəlirsiniz və siz gələcəyin anası olacaqsınız, atası olacaqsınız, haradasa işləyəcəksiniz. Artıq siz bu cəmiyyəti formalaşdıracaqsınız. İstəsəz də, istəməsəz də bu belədir. Və o mənada mən düşünürəm ki, ümumən götürdükdə, yəni bizim gənclərimiz çox inkişaf edirlər, çox yaxşı gənclərimiz var, çox potensiallı gənclərimiz var, üzərlərində işləyən gənclərimiz var. Və mən qeyd etdim və mən biraz bundan əvvəl də qeyd etdiyim üçün, yəni mən özümü də, mən ümumiyyətlə düşünürəm ki, tam mənzərə bir insanın yerinə özünü qoyanda aydın olur. Yəni, bugünün gəncləri kimi